Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Fövqəladə Hallar Nazirliyinin bir neçə əməkdaşının intim xarakterli video və fotolarının yayılmasında şübhəli bilinən şəxs saxlanılıb. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, daha əvvəl bir sıra media və sosial şəbəkə səhifələrində Nazirliyin bir neçə əməkdaşının intim xarakterli video və fotoları yayılması faktı ilə bağlı Baş Prokurorluq tərəfindən araşdırmalara başlanılıb. Müəyyən olunub ki, Nazirliyin Dövlət Yanğından Mühafizə Xidməti rəisinin köməkçisi, Daxili Xidmət polkovniki Zaur Mirzəyev xidməti kompüterinə xüsusi proqram vasitəsilə video və foto çəkiliş həyata keçirmək üçün gizli kamera quraşdırıb. Xidməti və s. asıllıqlarda yararlanmaqla, cinsi ehtirasını təmin etmək kimi çirkin niyyətlə, qadınlarla 2013-cü ildən başlamaqla 2019-cu ilin sonlarına dək iş otağında əlaqə və digər formalarda intim münasibətdə olarkən video və foto çəkilişlər aparıb. Hazırlanmış qanunsuz pornografik materialların 2022-ci ilin avqust ayında internet şəbəkələrində yayılmasına səbəb olub. Araşdırmalarla Zaur Mirzəyevin səlahiyyət hüdudlarından açıq-aşkar surətdə kənara çıxıb cinayət xarakterli əməlləri ilə həmin şəxslərin hüquq və qanuni mənafelərinə, habelə Nazirliyin işgüzar nüfuzuna ciddi xələl gətirərək ağır nəticələrə səbəb olmasına əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Cinayət Məcəlləsinin 156.2.1, 242 və 309.2-ci maddələri ilə cinayət işi başlanılaraq ibtidai istintaqın aparılması Baş Prokurorluğun istintaq idarəsinə həvalə edilib. İş üzrə Zaur Mirzəyev avqustun 17-sində şübhəli şəxs qismində saxlanılıb. Hazırda intensiv İstintaq əməliyyat tədbirləri davam etdirilir. Hərbi Hava Qüvvələrinin hava hücumundan müdafiə bölmələrində sutka boyu fasiləsiz olaraq xidmət aparılır. Hava məkanımız daima izlənilir və müvafiq tədbirlər görülür. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Yüksək döyüş hazırlığının nəticəsidir ki, hava hücumundan müdafiə bölmələrinin sayıqlığı sayəsində avqustun 13-ü Şuşa şəhəri ətrafında bölmələrimizin mövqeyləri üzərində kəşfiyyat məqsədli uçuşlar həyata keçirməyə cəhd göstərən qanunsuz erməni silahlı dəstələrinə məxsus kvadrokopter aşkar edilib və xüsusi üsulla endirilərək ələ keçirilib. Azərbaycan-Ermənistan dövlət sərhəddində, eləcə də Rusiya sülh məramlılarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisində döyüş növbətçiliyi aparan ordumuzun şəxsi heyəti istənilən təxribatın qarşısını almağa hazırdır, deyə məlumatda qeyd olunub. Baş Prokurorluq bugün Samuxda vətən müharibəsi iştirakçısının intihara cəhd etməsi ilə bağlı məlumat yayıb. Prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə, avqustun 18-də saat 11 radələrində 1989-cu il təvəllüdlü Təbriz Abdullayev Samux rayon icra hakimiyyətinin inzibati binasının qarşısında özünü yandıraraq intihara cəhd edib. Faktla bağlı Samux rayon prokurorluğunda araşdırma aparılıb. Qeyd edək ki, Təbriz Abdullayev Gənc Qazilər İctimai Birliyinin Samux rayon filialının sədridir. Bundan əlavə bildirək ki, Abdullayev əvvəlcə Gəncə şəhərindəki xəstəxanaya yerləşdirilsə də, sonradan Bakıya Respublika Yanıq Mərkəzinə göndərilib və onun bədəninin 60%-ə qədərinin yandığı bildirilir. Ramin, demək, Abdullayev Təbriz Samux rayonundandır. Bax, qardaşımız bu vəziyyətdədir, qazimiz. İndi buradan gəlir Bakıya. Şabran rayonunda yerləşən Qalaltı İstirahət Mərkəzinin yaxınlığındakı meşəli ərazidə baş vermiş yanğın söndürülüb. Bu barədə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Hazırda havanın isti və küləkli olması yanğın ocaqlarının tam söndürülməsinə mane olsa da, Nazirliyin yanğın söndürmə qüvvələri tərəfindən mürəkkəb relyefli, dağlıq, o cümlədən çətin keçilən və sıldırım qayalıq ərazidən xüsusi alpinist vasitəsilə və ləvazimatlar istifadə olunmaqla Çıraqqala qalasından Qalaltı İstirahət Mərkəzinə doğru yuxarıdan aşağı istiqamətdə soyutma işləri aparılır. Bugün səhər saatlarından Fövqəladə Hallar Nazirliyinin müavini general-leytenant Etibar Mirzəyev baş vermiş yanğınlarla bağlı Qalaltı İstirahət Mərkəzində operativ əməliyyat müşavirəsi keçirib. Tədbirdə Nazirliyin aidiyyatı strukturlarının məsul şəxsləri, Siyəzən və Şabran rayon icra hakimiyyətlərinin başçıları, adı çəkilən rayonlarda fəaliyyət göstərən hüquq mühafizə orqanlarının rəhbərləri iştirak ediblər. Eyni zamanda nazir müavini Mirzəyev Qalaltı İstirahət Mərkəzində istirahət edən vətəndaşlarla görüşüb. O qeyd edib ki, yanğın təhlükəsinin qarşısının alınması istiqamətində müvafiq zəruri tədbirlər həyata keçirilib və heç bir təhlükə mövcud deyil. Laçından çıxan ermənilərin vəhşilikləri davam edir. Telegram kanallarında ermənilərin evləri, meşələri yandırmaları ilə bağlı görüntülər yayılıb. Qeyd edək ki, avqustun 25-inə dək ermənilər Laçın rayonundan və Zabux kəndindən tam çıxmalıdırlar. Evləri tərk edən ermənilər isə evlərə və meşələrə od vururlar.
Rusiya-Ukrayna müharibəsinin bitməsi üçün Ukrayna Prezidenti Vladimir Zelenski 4 dəfə Rusiya lideri Vladimir Putinə ikitərəfli sammit təklif edib. Kiyevdən gələn bu təklif Moskva tərəfindən həmişə liderlərin həll edəcəyi konkret məsələ yoxdur cavabı ilə rədd edilib. Lakin Lvovda keçiriləcək üçtərəfli sammit öncəsi Rusiyanın sərt mövqeyini yumşaltmağa başladığı müşahidə edilir. Rusiya mənbələrindən verilən məlumata görə Vladimir Putin 5 avqust Soçi sammitində Ukrayna lideri Vladimir Zelenski ilə görüşə biləcəyinə eyham vurub. Rusiyanın Ukrayna ilə danışıqlarında ilk növbədə nümayəndə heyətləri yol xəritəsini müəyyən etsinlər, liderlər daha sonra sammit keçirsinlər formasındaydı. İndi isə müharibəni dayandırmaq üçün Rusiya tərəfinin təklifi, əvvəl liderlər müzakirə edib yol xəritəsini müəyyən edə bilərlər. Bundan sonra nümayəndə heyətləri bu yol xəritəsini həyata keçirmək üçün işə başlaya bilər formasını alıb. Müvafiq dinamik zirehlərin quraşdırılmaması və düzgün tətbiq edilməməsi səbəbindən Rusiyanın əsas döyüş tanklarının Ukraynada ciddi şəkildə tükənməsinə gətirib çıxardı. Axara istinadlı xəbər verir ki, bu barədə Britaniya Müdafiə Nazirliyinin məlumatında deyilib. Müharibə zamanı Rus komandirləri ERA-dan istifadə edə bilmədilər. Bu da döyüş intizamının itirilməsinə gətirib çıxardı. Bu uğursuzluqlar Rusiya qüvvələrinin zəif olmasının daha bir əhəmiyyətli sübutudur, deyə məlumatda bildirilib. Çin təlimlərdə iştirak etmək üçün hərbçilərini Rusiyaya göndərəcək. Bu barədə Çin Müdafiə Naziri açıqlama yayıb. Açıqlamada Hindistan, Belarus və Tacikistanın da iştirak edəcəyi birgə təlimin əməkdaşlıq sazişinin bir hissəsi olduğu vurğulanıb. Məqsəd, iştirakçı ölkələrin orduları ilə dostluq və əməkdaşlığı dərinləşdirmək, iştirakçı ölkələr arasında strateji tərəfdaşlığı inkişaf etdirməkdir, deyə açıqlamada bildirilib. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Ukraynada səfərdədir. Məlumata görə, o Lvov şəhərinə çatıb. Belə ki, Lvov şəhərində BMT baş katibi Antonio Guterres və həmkarı Vladimir Zelenski ilə ikitərəfli və üçtərəfli görüşlər keçirəcək. Liderlərin Ukraynadakı durumu, o cümlədən taxıl ixracı prosesini müzakirə edəcəkləri gözlənilir. Türkiyə Prezidentinin Kommunikasiya İdarəsindən verilən məlumata görə, Ərdoğanı Xarici İşlər Naziri Mövlud Çavuşoğlu, Enerji və Təbii Ehtiyatlar Naziri Fatih Dönməz, Milli Müdafiə Naziri Hulusi Akar, Milli Kəşfiyyat İdarəsinin rəisi Hakan Fidan və digər rəsmi şəxslər müşahidə edirlər. Qeyd edək ki, bu müharibə başlayandan bəri Ərdoğanın Ukraynaya ilk səfəridir. 2 ay əvvəl kosmosa göndərildiyi iddia edilən peyk haqqında dəfələrlə yazmışıq. Baş nazir Paşinyan 44 günlük müharibədə məğlubiyyəti peykin olmaması ilə necə əlaqələndirmişdi? O zaman yüksək texnologiyalar sənayesi naziri olan Akop Arşakyan da peykin olmasının vacibliyindən danışmışdı. Amma yalanlar artıq üzə çıxmağa başlayıb. Bu barədə Ermənistanda nəşr olunan Jhovurd qəzeti yazıb. Nəşr Ermənistan hökumətinin kosmosa peyk göndərməsi barədə açıqlamanı şübhə altına alıb. Arşakyan bunu 44 günlük müharibədən düz bir ay əvvəl, avqustun 26-sında açıqlamışdı. Amma indi parlamentin sədr müavini olan Akop Arşakyan kosmosa göndərilmiş peyk səmərəli fəaliyyətindən danışmır. Amma hökumət üzvləri və Paşinyan kosmosa peyk göndərildiyini təxminən 2,5 ay əvvəl açıqlayıb. Amma 2,5 aydır kosmosda uçan peyk nə bir foto, nə bir koordinat, nə də başqa bir məlumat göndərib. Sual yaranır ki, həqiqətən Ermənistanın kosmosda peyki varmı? Paşinyan isə Azərbaycanla müqayisə apararaq Ermənistanın da kosmosda öz peykinin olmasının vacibliyindən danışmışdı. 2017-ci ildə Azərbaycan yerin orbitinə 3 peyk göndərib. Bunlardan biri kəşfiyyat peykidir. Bəli, Azərbaycan kəşfiyyat peyki alırdı. Ermənistanın keçmiş hakimiyyəti isə Yunanistan və Avropada torpaq sahələri. Bəs indi nə baş verir? Paşinyan və komanda yoldaşları növbəti dəfə kosmosda peykin olması ilə bağlı yalan danışırlar, deyə Jhovurd nəşri vurğulayıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, avqustun 19-da Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək. Qeyd olunub ki, mülayim cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 23-26, gündüz 35-38 dərəcə, Bakıda gecə 24-26, gündüz 36-38 dərəcə isti olacaq. Atmosfer təzyiqi 756 mm civə sütunu, nisbi rütubət 50-60% təşkil edəcək. Abşeron çimərliklərində gözlənilən hava şəraitinə gəlincə, mülayim cənub-şərq küləyi əsəcək. Dəniz suyunun temperaturu şimal çimərliklərində 27-28, cənub çimərliklərində isə 28-29 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Şərq küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 21-26, gündüz 35-40 dərəcə, bəzi yerlərdə 41 dərəcəyə dək isti, dağlarda gecə 15-20, gündüz 25-30 dərəcə isti olacaq. Bax,
belə bugünlük və bu saatlık bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.